İsa padşah Herodun dövründə Yahudiyanın Betlehem şəhərində anadan olduqda, müdrik adamlar şərqdən Yerusəlimə gəlib dedilər: Yahudilərin anadan olmuş padşahı hardadır? Şərqdə onun ulduzunu gördük və ona səcdə qılmağa gəldik. Padşah Herod bunu eşitdikdə, özü və bütün Yerusəlim xalqı təlaşa düşdü. Herod xalqın bütün başçı kahinlərini və ilahiyyatçılarını toplayaraq onlardan Məsihin harda doğulduğunu soruşdu. Yahudiyanın Betlehem şəhərində, dedilər. Çünki Peyğəmbər vasitəsilə belə yazılıb: Ey Yahuda torpağındakı Betlehem, sən Yahuda hökmdarları arasında ən kiçik deyilsən. Çünki xalqım İsrailə çoban olan hökmdar səndən çıxacaq. Onda Herod müdrik adamları gizlicə çağırıb, onlardan ulduzun göründüyü dəqiq vaxtı öyrəndi. Gedin, körpəni diqqətlə axtarın. Tapan kimi mənə xəbər verin ki, mən də gedib ona səcdə qılım. Deyərək onları Betlehemə göndərdi. Onlar padşahı dinlədikdən sonra yola düşdülər. O vaxt şərqdə gördükləri ulduz onlara yol göstərirdi. O, körpənin olduğu yerin üzərinə çatdıqda dayandı. Onlar ulduzu gördükləri vaxt lap çox sevindilər. Evə girib körpəni anası Məryəmlə birlikdə gördülər və yerə qapanaraq ona səcdə qıldılar. Xəzinələrini açıb ona hədiyyələri, qızıl, kündür və mirranı təqdim etdilər. Sonra röyada Herodun yanına qayıtmamaq üçün xəbərdarlıq aldıqlarına görə başqa yolla öz ölkələrinə getdi.